Gündəlik mesajlaşma platforması olan WhatsApp istifadəçilərinə yaxın günlərdə 11 yenilik təqdim edəcək. TV24 xəbər verir ki, yeniliklər bunlardır. Hər hansı bağlantı tələb edilmədən cihaz funksiyası, bu o deməkdir ki, siz indi anda tətbiqi bir neçə texnologiyada istifadə edə bilərsiniz. Mesajlara emojilərlə cavab vermək mümkün olacaq, məsələn, bu funksiya Instagram-da da var səsli mətna çevrilməsi, göndərilən videoların səssizləşdirilməsi, mesajların şikayət edilməsi, profil şəklinin istədiyiniz şəxslərə açıq və ya qapalı etmək, WhatsApp-da dinlədiyiniz səslərin tətbiqdən çıxdıqdan sonra da davam etməsi, söhbət pəncərəsinin rənglərini dəyişdirmək, şəkilləri stikerə çevirmək, WhatsApp mağazalarının bu funksiyanın da qısa müddətdə istifadəçilərə təqdim ediləcəyi Son görünmənin gizlədilməsi üçün qara siyahı belə ki, istifadəçilər qara siyahı yaratmaqla son görünmə tarixlərini bu kontaktlardan gizlədə biləcəklər. Qeyd edək ki, bu funksiyalar çox qısa zamanda istifadəyə veriləcək.